Salam yoldaşlar, hər vaxtınız xeyir. Biz bu gün sizinlə qəbul suallarını işləyəcəyik. İlk öncə onu qeyd edeyim ki, 2013-cü ilin suallarında biraz dəyişikliklər eləmişəm. Bəzi suallar var ki, onlar çıxardılıbdır, baxmaya da bilərsiniz. Yenə də hər ehtimala ətraflı izahını verəcəm. Bəzi təzə qaydalar əlavə olunub. 2024-dən bu yana məsəl üçün esselər salınır. Cümlədə söz verilir. Məsələn, onlar sözünə istinad edir. Bu kimi suallar var ki, onlar artıq proqramdan çıxarılıb. Bu tipdə düşmür və əvvəl mətnlər verilirdi. O mətnlər məsəl üçün indi sizə göstərəcəyim bu mətn 2022-ci ildə təkrar düşüb. Təkrar düşmə ehtimalı vardı. Hansı ki, indi o mətnlərin təkrar düşməyə deyə bir ehtimalın olmağı 5%-dir. Yəni təkrar mətn düşmür. Yenə də söz bazanın artırılmasıdır, işləmə texnikamızın olmağıdır. Bu kimi şeylər üçün mütləq surətdədir ki, qəbullara baxasınız. Vaxtımızı itirmədən lüğətə başlayırıq. Hansı ki, mən istəyir sınaq olsun, istəyir test olsun. Onların hər birində sizin üçün mətnlərdir, listeninglərdir. Bunların lüğətini ayrıca çıxardıram. Listingin əsas sözləri nələrdən ibarətdir? Haven't seen you for ages. Səni əsrlərdir, yəni çoxdan da görmürəm deməkdir mənası. Graduation party, məzuniyyət gecəsi deməkdir. Incredible success, inanılmaz uğur. Change your hairstyle, yəni saç düzümünü dəyişmək. Sonra shaved that off, onu, yəni saqqalı qırxmaq deməkdir. Hansı ki, mətn dilində olan dəyişikliklərlə danışır. Orada bu cümlədən istifadə edibdir. Contact lens, optik linzalar, yəni açıq əvəzli linza taxırlar, onlara deyirlər. Computer software company, kompüter proqram təminatı şirkəti. Pay is great, maaş əladır. Forgot about something, nəyisə unutmaq, remember xatırlamaq deməkdir bu arada. Cramped darısqal, çox balaca bir yerə deyirlər. Sales department, satış şöbəsi. Catch up on all time, köhnə günlərdən danışıb, həsrət gidərmək deməkdir. Yoldaşlar, onu da nəzərinizə çatdırım ki, səhifəmizdə istənilən sınağın PDF-ni yorumlar hissəsinə daxil olmaqla linkə tıklayırsınız, birbaşa PDF-ə ulaşmış olursunuz. Başladıq suallara. Listingi 2 dəfə səsləndirəcəm. Buradakı QR kodu oxutmaqla zaten listingi əldə edə bilərsiniz. Yox, QR kod açmır, videoya baxmaqla da bu işi həll edə bilərsiniz. Birinci dinlənilməsiz sırf sizin qulaq asmanız üçündür. İkinci dinləndirmədə isə artıq biz bərabər təhlil edəcəyik sualları. Vaxt itirmədən sualları səsləndirirəm. Hey, Peter. How are you? I haven't seen you for ages. Yeah, I think it was 4 years ago at Cassie's graduation party. Is she here? I saw her last week, in fact. She's just had a baby. Oh, wow. I can't believe that. Cassie, a mother. I can't believe how different you look. Do you think so? Yeah, you've changed your hairstyle completely. You used to have really long hair, didn't you? Yeah, I got tired of washing and brushing it 5 times a day. And of course, you used to have a beard. You've shaved that off too. Hey, that's true. I haven't had a beard for at least 3 years now. Where are your glasses? You've stopped wearing your glasses with the red frames. Oh, they were terrible. I can't believe you can still remember them. We're clean with it now. You, those glasses. What else is different with you? I changed my job too. You remember I used to work in the bookstore? Yeah. Well, I've got another job now, and it's a lot better. What do you do now? I work for a computer software company in the city. The pay is great, and the job is pretty interesting too. That sounds terrific. What about Benji? Benji? Who is he? Don't tell me you've forgotten about that old Volkswagen you used to drive around in. Benji? Wow, I can't believe you remembered. I've bought a new car now, and it doesn't have a name. So what about you? What's changed in your life since we last saw each other? Very little, actually. I've moved into a new apartment on the other side of town. That place I used to live in was just too small, cramped for me. But you live so close to your job. Yeah, well, I've changed my job too, just like you. Now I work for my father in the sales department, so I'm pretty close to the office. Look, I've got to hurry off now, but it's been great talking to you. What do you say? Shall we meet up for dinner or a drink this week and catch up on old times?
Absolutely. Here's my home number. You can reach me anytime after 7. Okay. I'll call in a day or two and we'll get something together. Bye for now, Anna. Bye, Peter. Aha, deməli, iki nəfərdən söhbət gedir, hansı ki onlar bir-birini çoxdan görməyibdi, bir-birlərindən həsrət gidərirlər və mətn də bunun haqqındaydı. Yenidən səsləndirirəm, hansı ki bərabər təhlil edirik. Hey, Peter. How are you? I haven't seen you for ages. Yeah, I think it was 4 years ago at Cassie's graduation party. Buradan artıq birinci sualımız çıxdı. Birinci sualda nə deyir? Deyir, where did Anna and Peter last see each other? Axırıncı dəfə onlar bir-birlərini harda görmüşdü? O da deyir ki, 4 il bundan qabaq Kate'nin məzuniyyət partisində görmüşdüm. Ona görə də bir də cavabımız olur. C variantı. At the Kate's graduation party. Okay, qulaq asaq ardına. Is she here? I saw her last week, in fact. She's just had a baby. Burada dayandırırıq. Deyir ki, onun bir övladı var, düzdür, onun uşağı olduğunu deyir. Amma birbaşa bundan sonra onun ana olduğu ilə bağlı, oğlan görüşünə keçir, oğlan görüşündə olan dəyişikliklərinə bağlı danışır deyə. Qətiyyən övladının, onun qızının, yəni bu Kate'nin qızının haqqında və yaxud da oğlunun, uşağının haqqında heç bir məlumat verilmir. Bir dənə uşağı olduğunu deyilir, adı falan heç də deyilmir deyə və 5-ci sualda da bizdə deyir ki, şərti yaxşı-yaxşı və diqqətli oxuyun yoldaşlar. Doesn't have an answer in the passage. Hansı sualın cavabı yoxdur mətndə. Ona görə də 5-ci sualda olacağımız D variantı. What's the name of Katie's child? Yəni onun uşağının adının nə olduğu haqqında danışılır mətndə. Okay, ardına qulaq asaq. Wow. Leave that. Let's see. I can't believe how different you look. Yeah. You've changed your hairstyle completely. Burada indi onun dəyişikliklərini sayır, hansı ki 3-cü sualda bizdən istəyəcək onun dəyişiklikləri nələr idi? How has Peter's appearance changed? Görünüşü nə cür dəyişdi? Birinci, oradan bildik ki, o saç düzümünü dəyişib. Bu bir. İndi ardına qulaq asaq, 3 dənə görünüşünə bağlı detal danışır. You used to have really long hair, didn't you? Yeah, I got tired of washing and brushing it 5 times a day. And of course, you used to have a beard. You've shaved. Okay, beard saqqal deməkdir. Ardına qulaq asaq. Deməli, birincisi oldu saç stilini dəyişib, ikinci oldu saqqal uzadıb. Üçüncüyə indi keçəcək. It's true. It's 3 years now. Look at your glasses. You stopped wearing your glasses with the red frames. Qırmızı çərçivəli açkisini taxmağı dayandırıbdı. O da ardınca deyir ki, baxın. Oh, they were terrible. I can't believe you can still remember them. I wear contact lenses now. Deyir, amma inana bilmirəm. Sən hələ də xatırlayırsan, mən artıq kontakt linzalardan istifadə edirəm. Deməli, görünüşünə bağlı 3 dəyişiklik oldu. Saç düzümünü dəyişib, saqqal saxlayıb, bir də açkisini istifadə eləmir. Bu üçünün də üçüncüdə verdiyi cavab B variantıdır. Nə kimi dəyişikliklər oldu? Cut his hair, bird and remove his glasses. Remove çıxartmaq deməkdir. Okay. They were so you, those glasses. So what else is different with you? I've changed my job too. You remember I used to work in the bookstore? Burada dayandırıram. You remember I used to work in the bookstore? Sən deyir, xatırlayırsan, mən kitab mağazasında işləyəndə. Burada ikinci sualımız çıxır ki, daha əvvəl Peter nə işlə məşğul olub? Bookstore working. Okay. Ardına keçdik. Well, I've got another job now, and it's a lot better. What do you do now? I work for a computer software company in the city. The pay is great, and the job is pretty interesting too. That sounds terrific. Benji? Benji? Who is he? Don't tell me you've forgotten about that old Volkswagen you used to drive around in. Benji? Wow, I can't believe you remembered. I've bought a new car now, and it doesn't have a name. So what about you? What's changed in your life since we last saw each other? Very little, actually. I've moved into a new apartment on the other side of town. That place I used to live in was just too small, cramped for me. Aha. Evin niyə dəyişdiyini 4-cü sualda soruşur. Burada da 4-cü sualın cavabı çıxır. Bayaqları çıxartdığımız lüğətin içində vardı kramp sözü. Çox dar, o qədər sıx imiş ki ev, o evini
dəyişibdir. 4-də də olur cavab Y variantı. Nəyə görə evini tərk elədi, evindən daşındı? Because the house was too cramped. But you live so close to your job. Yeah, well, I've changed my job too, just like you. Now I work for my father in the sales department, so I'm pretty close to the office. Look, I've got to hurry off now, but it's been great with you. What do you say? Shall we meet up for dinner or a drink this week and catch up on old times? Absolutely. Here's my home number. You can reach me anytime after 7. Okay. I'll call in a day or two and we'll get something together. Bye for now, Anna. Bye, Peter. Bəli yoldaşlar, bu bizim birinci listeningdən olan işimiz idi ki, bitdi. 2013-cü ildə sualların nə qədər sadə, bəsit olduğunu görürsünüz. İndi isə vaxtımızı itirmədən mətnimizin sözlərinə. Deməli, bizə lazım olacaq sözlər nələrdir? Unique sözü rare sözündən və scant sözündən sinonimdir. Unikal, bənzərsiz deməkdir mənası. Inhabitants, sakinlər, yerli əhalilərdir. Citizen sözü bunun sinonimidir. Buradakı ismi işimizdən şəkilçisini artsam, inhabit sözü məskunlaşmaq, yerləşmək, yaşamaq deməkdir. Hansı ki, live'dir, resid'dir, dwell'dir, settle'dır və reside sözlər. Bu kimi sözlər bunların sinonimidir. Mütləq qeyd edirsiniz dəftərinizə və öyrənirsiniz. Habit vərdiş deməkdir. Inhabit sözündən ini silsəm, habit qalır. O da vərdiş deməkdir mənası. Tamamilə bir-birinə əlaqəsi və fərqli sözlərdir. Konflikt, münaqişə. Survive, sağ qalmaq, yaşamaq. Retain, qoruyub saxlamaq deməkdir. İndi aşağıda siz onların sinonimi vermişəm, çoxdur sözləri. Identity, həmin bu mənsubiyyət, kimlik, şəxsiyyət. Heritage, legacy sözünün sinonimidir. İrs, miras deməkdir mənası. Inherit sözü artıq onun verb forması, yəni fe'l formasıdır. Miras qalmaq, varis olmaq deməkdir. To maintain, qorumaq, davam etdirmək deməkdir. Maintain sözünün overcome bərabər olduğu versiyası da var. O da ki, öhdəsindən gəlmək deməkdir. To cultivate crops, məhsul yetişdirmək, əkmək. Reservation, qoruq və inspire sözünün ən çox düşən sinonimlərindən biridir. Definition'da falan verirlər. İstəyirlər sözün sinonimini. Inspire sözünü harada gördünüz? Encourage sözünü axtarın, motivate sözünü axtarın, ilham vermək, cəsarətləndirmək deməkdir mənası. Society sözü community sözünün sinonimidir, cəmiyyət deməkdir. Urban, şəhər, rural isə kənd deməkdir. Countryside-da baxmayaraq ki, country sözü şəhər deməkdir. Countryside şəhər ətrafı, yəni kənd kimi tərcümə olunur. Humanity or mankind ikisi də bir-birinin sinonimidir. İnsanlıq, bəşəriyyət deməkdir. Continent, qitə. İndi sizə bayaq dedim, 2 dənə söz vardı. Bir qoruyub saxlamaq, bir də öhdəsindən gəlmək sözlərinin sinonimləri. Manage, öhdəsindən gəlmək deməkdir. Overcome, öhdəsindən gəlmək deməkdir. Cope with, öhdəsindən gəlmək deməkdir. Bəs qoruyub saxlamaq sözlərinin sinonimi nədir? Retain, maintain, preserve and conserve. Bunlar elə bu ikisi axırları eyni ilə bitənləri bir qruplaşdırın. Axırları ervlə bitənləri də bir preserve, conserve, retain, maintain. Bunlar hamısı dörtlü birlikdə qoruyub saxlamaq deməkdir. Bu da bizim birinci mətndən lazım olacaq əsas sözlərimizdən ibarət idi. İndi keçək mətnlərimizin izahına. Mən sizə həmişə demişəm ki, əgər mətninizdə true false verilibsə, bizim açar sözlərimiz nə idi? Əgər all sözü varsa, same sözü varsa, no sözü varsa, inkar bildirəcək never sözləri varsa, bunlar artıq false-luğa meyilli olduqlarını göstərirlər bizlərin. Məsələn, 2-də all var və yaxud 4-də never sözləri var. Heç vaxt və yaxud həmişə sözləri artıq bizim açar sözlərimizdən işləyən kimi siz bu sözləri görəndə həmişə yox, amma 99% ehtimalla bu kimi sualların cavabı false çıxır. İndi mətndə baxaq. Deyir ki, the story of the Native Americans is an awful one in the history of mankind. Bəşəriyyətin ən dəhşətli hekayələrindən biridir. Bu yerli Amerika xalqlarının hekayəsi və bu doğru fikirdir. Buradakı, baxın elə birinci cümlədə o sözü veriblər. Sadəcə buradakı tragic sözünü awful sözündən əvəz ediblər. Ona görə 6.1-imiz olur true. Okay, 6.2-də nə deyir? Today all Indians live in federal reservations. Deməli, reservation sözünü biz qoruq mənasında və yaxud rezerv olmuş yer, ərazi mənasında tərcümə edə bilərik. Bütün bu hindilər
bütün hindulardan söhbət elədiyinə görə baxın, bayaqlar onsuz da açar sözlərdə deyir ki, bütün sözü, həmişə sözü, heç vaxt sözü gördürsə 99%-dan false çıxıb ki, burada da false çıxıb. Mətndə onların yarısını verib. About təxminən deməkdir burada. About half of the Indians in the United States live in the large cities and rural areas throughout the country. Burada onların yarısından danışdığı halda bizə şərtdə hamısını dediyinə görə bu olur false. 6.2 çıxır false. 6.3 deyir ki, it is possible to find marks of the Indians heritage everywhere in the USA nowadays. Bugün hər yanda deyir onun bugün mümkündür hər yanda söz verməyib, hər yanda söz verib everywhere və bu cümlədə hər yanda sözünü mətnin içində də verib. Ona görə də hər yanda, heç yanda sözlərin həmçinin görəndə mətnin içində baxın görün orada istifadə olunub ya yox. Və bu mətndə verdiyinə görə biz bunu true götürəcəyik. Baxın, burada deyir ki, marks of that heritage can be found all over the United States. Demək olar ki, hər yanda tapıla bilər. All over the United States sözü verildiyinə görə və nə kimi nümunələrdə Ohio, Michigan, Kansas, or Indian words bu kimi hindi sözlərlə verildiyində xəritədə qeyd olunduğunda verdiyinə görə biz bunu true götürürük. 6.4-də bizə deyir ki, the Native Americans never managed to retain their identity and culture. Burada never sözünü verib deyir. Onlar qoruyub saxlaya bilmədilər. Həmin bu yerli Amerika xalqı isə qoruyub saxlaya bilmədi öz kimliyini, mədəniyyətini. Amma bu false. Cümlədə never var, açar sözüm var. Never inkar tərkisib edən bir şeylər olanda 99% səhv çıxır. Ki, burada da səhv çıxır zaten. Gəlin mətndə baxaq. Mətndə qoruyub saxladığını deyir. Baxın yoldaşlar, deməli burada verib. Deyir ki, have survived, deməli, have assert their political and economic rights and have succeed in retaining their identity and culture despite the influence of the modern civilization. Baxmayaraq, bütün bunlara baxmayaraq, onlar öz iqtisadi və siyasi hüquqlarıdır, succeedin uğurlu olmaqdır. Qoruyub saxlaya biliblər, uğurlu olublar bu işdə. Neyiniblər? Öz kimliklərini və onların mədəniyyətlərini qoruyaraq, bütün bunlara baxmayaraq, onları qoruyub. Despite əks olduğunu bildirir. Yəni, bu qədər şeyə baxmayaraq, onlar neyiniblər? Succeed in olublar. Yəni, qoruyub saxlaya biliblər, uğurlu olublar bu işdə. Amma burada deyir, no retain, never manage. Heç vaxt qoruya bilmədi, inkar edir. Never manage sözü verir. Ona görə false olur. Okay, 7-də deyir ki, bu mətnin haqqında da artıq bu tipdə suallar çıxardılıbdır. Amma izah edirəm əlbəttə ki, bunu nə cür tapacağımızı. Adətən mətnin haqqında olduğu ilk 2 cümlədən bəlli olurdu. Burada da artıq mətnə başlayan kimi Native Americans'dan danışır. Onlar niyə görə unikaldılar, niyə görə inspiring, yəni cəsarətləndiricilər, necə tragicdir. Hər biri haqqında it's tragic because, it's inspiring because, hər biri haqqında ətraflı danışır deyə. Elə biz buradan giriş hissədən çıxardığımız nəticəyə görə deyə bilərik ki, the original inhabitants of the American continent. Yəni, Amerika qitəsində yaşayan öz yerli sakinləri, yerli Amerikanlar haqqında danışır. Okay, 8-də expanding, industrialized and society sözlərini görürük. Hər birinin close meaning-ini istəyir, yəni yaxın mənalı sözünü istəyir. Baxın, expand nə deməkdir? Genişləndirmək deməkdir, düzdür? Və society sözündə community sözü kimi sinonimlərini götürmüşük. Burada bir-birlə oxşar olan, baxın, bir C variantı, communities becoming weak and having no strong industry sözü verib. Bir də Y variantı, communities growing and having a lot of industry sözü veribdir. Amma burada fərqləri nədir? C'də inkar edir. No strong industry istəyir, amma Y variantında isə a lot of industry istəyir deyə cavabımız olur Y variantı. Həmin bu əlaqələri artmalıdır da, growing, artmaq, inkişaf etməlidir. Expanding genişləndirmək deməkdir. Expandin sinonimi kimi götürürük. Və bu cümlədə heç bir negativ, mənfi bir rəy, fikir yoxdur. Ona görə də burada C variantı olan no bizdə işləri körlüyür deyə Y variantı olur cavabımız. 9-da deyir ki, the story of Native Americans is inspiring because həmin bu yerli Amerikanlar cəsarətləndirirlər. Çünki baxaq görək, inspiringdən sonra because yerini harada var. Baxın, buradadır. Because the Native Americans also lost much of their lands. Baxmayaraq ki, onlar öz ölkələrinin
çoxunu, əksər hissəsini itiriblər 19-cu əsrdə. Onlar nələri saxlaya biliblər? Bayaqki cümləmiz yenə iqtisadi, siyasi tərəflərini, həmçinin öz şəxsiyyətlərini və mədəniyyətlərini qoruyub saxlaya biliblər. Birəbir də bu cümlənin parafrezi, yəni əvəz olunmuş, lakin eyni mənaya gələn versiyasındakı D variantıdır. They managed to retain their unique existence, though they lost much of their land in the past. Keçmişdə, yəni bu qədər şeylərin olmağına baxmayaraq, onlar öz unikallığını qoruyublar. Existence mövcud olmaq deməkdir. Yəni bunun öhdəsindən gəliblər, bunu saxlamağı bacarıblar. Ona görə 9 cavabımız oldu D variantı. 10-cu sualda deyir ki, not have an answer. Baxın, yoldaşlar, imtahana girəndə mütləq sürətdə şərti 2 dəfə oxuyun. Görün, bir də cavabı olanı istəyir, yoxsa olmayanı istəyir. Və burada da görür ki, cavabı olmayanı istəyir. Bir də deyir ki, what is the story of Native Americans? Nəyə görə unikaldılar, yəni təklər, birdilər. Bununla da barədə baxımda başlayır. It's unique because the Indians were the original inhabitants of the American continent and experienced every state of its European settlement. Settle məskunləşmək deməkdir bu arada. Bəlkə sözlərimizə vardım. Bunun səbəbini verib. Because-dan sonra vay yerini izah edibdir. Ona görə bizdən də cavab olmayan istədiyi deyir, biri götürmür. Birinin cavabı var. İki deyir, when did Native Americans lost most of their lands? Nə vaxt həmin bu yerli Amerikalılar itirdi öz torpağının əksəriyyətini? Bayaqları baxdıq 19-cu əsrdə deyir. Baxın, görürsünüz burada. Öz torpaqlarının çoxunu, maçı çoxu deməkdir. Çoxunu 19-cu əsrdə itirdilər. İkinin də cavabı var. Üçdə what marks of the heritage can be found? What marks of the heritage can be found? Üçüncü sualda hansı izlər tapılır, hansı xəritələrdə hansı izlər tapılır? Burada da onun haqqında veribdir də. Baxın, dünyanın çox yerində tapılır. Nə kimi? İndo adları ilə Ohio, Michigan, Kansas kimi yerləri də. Yəni heritage haqqında, markslar haqqında burada danışır. Baxın, eynən buradan ta bura qədər danışır. Okay, deməli 3-ün də cavabı oldu. 4-də deyir ki, what did the Indians teach Europeans? Teacher sözünüzü yadınıza salın. Teacher nədir? Müəllim. Müəllim sözünün kökü teach sözüdür. Yəni öyrətmək. Sualımızda deyir ki, həmin bu Hindular Avropalara nə öyrətdilər? Bu da burada səsləndirilib zaten deyir ki, baxın elə buradadır. Indians taught the Europeans how to cultivate crops such as corn, tomatoes, potatoes, tobacco. Yəni həmin bu Hindular Avropalara məhsul yetişdirməyi öyrətdilər. Crops məhsulu cultivate yetişdirməkdir. Nə kimi? Həmin bu kartoşkadır, tabaka tütün məhsullarıdır, cornsdur, tomatos, pomidor kimi qidaları yetişdirməyi öyrədiblər. Deməli, 3-cü sualın cavabı oldu. 4-də deyir ki, what did Indians teach? 4-ünü də oxuduq. 5-də də deyir ki, how has modern civilization influenced sözü təsir eləmək deməkdir. Nə cür təsir edir müasir sivilizasiya? Bunun haqqında heç bir məlumat yoxdur. Deməli, bizim düzgün cavabımız olur 5. 5-in haqqında cavab heç bir məlumat yoxdur mətndə və bizdən də cavabı olmayan istəyir. Yerdə qalan 4-ündə var. Onu da nəzərinizə çatdırım ki, yoldaşlar, artıq həmin bu cavab var, cavab yoxdur tipli suallarda minimum 2, maksimum 3 dənə cavab götürə bilərik. Bu 2013-cü ilin testidir və qaydalar artıq tələblər dəyişildiyinə görə bunu da nəzərinizə alın. Yeni tipli imtahanda bizdən minimum 2 cavab, maksimum 3 cavab tələb edirlər. Yəni sualda bir cavab ola bilməz. Okay, gəldik ikinci mətnimizə. Yəni ikinci mətnin sözlərlə tanış olaq. İkinci mətndə deməli attitude sözü var, münasibət deməkdir. Custom, adət deməkdir. Conscious, to be aware of-a bərabərdir. Agah olmaq, xəbərdar olmaq və yaxud şuurlu mənaları da var. Vary sözü differ sözünə bərabərdir. Fərqlənmək, dəyişmək mənasında change də ola bilər. To avoid, prevent from, stay away from something, nədənsə qaçmaq, uzaqlaşmaq və yaxud qarşısını almaq kimi sözlər var. Avoid and prevent from tez-tez tələb olunan sinonimlərdəndir ki, magistrlarda tez-tez düşür bu sözlər. Insecure, qeyri-sabit, özünə əmin olmayan. To appreciate, qiymətləndirmək. Judgment, mühakimə. Sincerity, səmimiyyət deməkdir və narahat sözü 3 dənə sinoniminə bərabər öyrənilməlidir ki, bunlar da vacib sözlərdəndir. Concerned, narahat deməkdir. Anxious, narahat deməkdir və worried sözü də narahat deməkdir. Mütləq surətdə bu sözləri sinonimlərlə bərabər dəftərinizə qeyd edin, yoldaşlar. İndi isə vaxtımızı keçirmədən keçirik ardına.
Deyir, all countries have the same customs and traditions. Elə bu cümləni başlayan kimi all sözü, same sözü görürəm və mən sizə demişdim ki, true false testlərində bizim açar sözlərimiz cümlədə inkarlıq yaradan sözləri görməkdir, bütün sözü all sözü görməkdir, same sözü, eyni sözü görməkdir və yaxud bir şey inkar eləmək, hamı deməkdir, heç kim deməkdir, heç vaxt, həmişə kimi sözlərdir ki, bu kimi sözlər və yaxud only sözünü özün görürsünüz, yalnız təkcə deməkdir. Bu kimi sözlər bizi artıq false-a yönləndirir. Ki burada da zaten cavabımız false-dur. Deyir ki, bütün ölkələrin eyni adət-ənənələri var. Elə bunu özümüz lap mətnə baxmasaq belə tərcümə edə bilərik. Mətndə isə elə ilk cümlə ondan başlayır ki, each society has its own beliefs, attitudes, customs, behaviors and social habits. Hər bir cəmiyyətin özünün inancları var, münasibətləri var, adət-ənənələri və davranış və sosial vərdişləri var. Ona görə bizim 11.1-imiz oldu false. 11.2'de many people in North America and Europe do not have strict rules about meal times. Deyir ki, bir çox insanlar və ölkələrin adları verib ki, burada yemək vaxtı ciddi qaydalar olmur. Baxın, burada not sözü verib. Artıq not sözü, yenə deyirəm, bizi false-a 99% suallarda not sözü false-a istiqamətləndirir. Bir də çıxıb mətndə o sözü olduğu kimi baxmalısınız ki, görün orada da inkar verib yoxsa verməyibdir. Ki mətnimizdə onların ciddi qaydalar olduğunu deyir. Baxın, buradan başlayır danışmağa. Düzü North American Europeans haqqında. Burada aşağı düşəndə deyir ki, the custom to have strict rules like these people eat when they want to and every family has in on timetable. Bu onun ciddi qaydası haqqında danışır, olduğu haqqında danışır. Baxın, to have strict. Qarşısında no sözü yoxdur ki, yoxdur. Amma bizə mətndə nə veribdir burada 11.2-də? No strict deyir. Ona görə bu olur false. 11.3-ə baxırıq. 11.3-də cultural shock deyir, yəni mədəniyyət barədə şok. It's when cultural difference make people anxious and unconfident. Bu bizdə doğrudur, yoldaşlar. Baxın, bu cümləni olduğu kimi bizdə verib. Cultural shock mətnini burada danışır, düzdür? Və burada deyir ki, cultural difference makes him feel uncomfortable, frightened or even insecure, düzdür? Bu cümləni olduğu kimi verib. Bu cümlənin parafrez olmuş formasıdır ki, əgər insanlar özlərini narahat və yaxud unconfident, özgüvənsiz hiss eləyərsə, onda bu zaman cultural shock ortaya çıxır. İnsanlarda mədəniyyət fərqi, müxtəlifliyi yaranır bu zaman. Cultural shock o deməkdir. Okay, deməli bizim artıq ki, bir dənə düz cümlə çıxdı, turumuz buradadır. There's no way to avoid cultural shock. Həmin bu mədəniyyət şokundan uzaqlaşmağın no way, yolu yoxdur deyir və biz baxsaq aşağıda görərik ki, here are several things to do in order to avoid cultural shock. Burada deyir ki, həmin bu mədəniyyət şokundan uzaqlaşmağın bir neçə yolu var. Aşağıda da sadalayır nələrdir bunlar. Ona görə də burada no way dediyinə görə bunu false götürürük. Mətndə yollarından danışır, burada no way deyir. Okay, 12-ci sualda deyir to be conscious. Conscious sözü dedik ki, agah olmaq, xəbərdar olmaq deməkdir. Baxın, to be aware of. Artıq onun sinonimin görən kimi cümlədə götürürəm. Və 13-cü sual, bunu hansı ki çıxardıblar, düşmür, əvəzləmə cümlədə zem və yaxud it falan verirdilər ki, bu kimi sözlər kimdən söhbət gedir, kimə referans olunur, yəni kimə istinad olunur. Baxın, bunu da tapmağın yolu bundan ibarətdir. Bu cümlədə zem var, zem nədir? Onlar deməkdir, düzdür. Onlardan söhbət eləyirəmsə, mən bir nöqtədən baxın, nöqtədən bir yerdən əvvələ gedirəm. For some people, traveling abroad is seeing they enjoy most in life. For others, it's quite different. Bu cümlədə, bu qədər cümləndə, mənim bu zemə qədər də özündən əvvəlki cümləmdə cəm ismim nələrdir? Bir dənə people sözüdür də. Deməli, mənim bu zemim people əvəz edir. Bu cür tapılırdı ki, indi imtahana düşmür. Sadəcə, yenə deyirəm, söz bazasının artırılmağı və suallara bələd olmağınız üçün sizinlə 2013-cü ilin qəbullarına başlamışıq bu yana. Deməli, zem deyəndə nə istinad edirdi? Cavab olacaq D variantı. Traveling people, səyahət edən insanlardan söhbət edirdi. Okay, deyir ki, hansı statement, yəni fikir mətnə görə yanlışdır, wrong olanı istəyir və cavabımız Y variantıdır. Elə özümüz də tərcümə edəndə görərik ki, deyir, hər bir own cultural habits, hər bir kəsin öz
mədəniyyəti, şəxsi mədəniyyəti onun özünə düzgündür. Digər adamlarınki var, amma yanlışdır. Sən bunu da belə də qəbul eləməlisən. Amma bizə mətndə deyir ki, baxın, culture shockdan uzaqlaşmağın yollarına salanda bizə deyir ki, don't think of your cultural habits as right and other people's as wrong. Düşünmə ki, sən özünə məxsus olan, bu ölkəyə məxsus olan mədəniyyətlər düzgündür, digər insanlarınki yanlışdır. Bunu bizə deyir ki, culture shockdan uzaqlaşmaq istəyirsənsə, bunları elə, yəni sən düşünməməlisən ki, ancaq sənin öz ölkəndə baş verən vəziyyətlər düzgündür, adət-ənənələr düzgündür, digərləri də düzgün ola bilər. Amma bu səni yanlış yerə istinad edir ki, sən belə düşünməlisən ki, ancaq sənin öz ölkəndə olan adət-ənənələr düzgündür, digərləri də yanlışdır. Bir də yanlış olanı istəyir deyə 14 olur Y variantı. 15-də deyir ki, can one find answer in the text to? Hansına artıq cavab tapa bilərik? Bunu soruşur. Və what's most important for avoiding cultural shock? Ən vacibi nədir bu cultural shockdan uzaq olmağın? Burada da onların müxtəlif növünə danışır, buradan bura qədər. Amma hansının most, yəni ən vacib olduğu haqqında demir. Yəni burada hər biri vacibdir. Bir-bir sadalayır, amma ən vacib haqqında qətiyyən danışılmır. 2-də where should a person go in order not to be embarrassed? Embarrassed utanmaq deməkdir. Deyir ki, insanlar utanda hara getməlidir? Mətndə qətiyyən bununla bağlı heç bir şey danışılmır. Ona görə 2-ni də götürmürük. 3-də deyir ki, are the rules of eating meals different for people from different culture? Həmin bu yemək qaydaları digər ölkələrdən, yəni digər insanlara kimi müxtəlifdir. Yəni ölkələrinə görə insanlar da fərqlənir bu yemək qaydaları ki, bunun da cavabı var mətndə. Hətta onları müqayisə etmək üçün for example verir, nə deyir? There's a rules about when to eat vary from culture to culture. Mədəniyyətdən mədəniyyətə görə dəyişir. Vary sözü differ sözünə bərabər idi, bayaq keçdik. Həmin bu yemək qaydaları da mədəniyyətdən mədəniyyətə dəyişir. Culture to culture, mədəniyyətdən mədəniyyətə deməkdir. Və ona nümunə verir ki, məsələn, Amerikalılarla Avropalılarda qayda nə cürdür? Ciddidir, nələr olur, fərqlər nədən ibarətdir? Bunun haqqında danışdığına görə biz 3-ü götürürük. 4-də deyir ki, is it possible to understand other people's customs? Deyir, mümkündürmü digər insanların adət-ənənələrini başa düşmək? Və bu doğrudur. Çünki zaten bizə burada vermişdi. Deyir ki, baxaq bir dəqiqə. When you are visiting a foreign country, it's important to understand and appreciate cultural difference. This can help people avoid misunderstanding, develop friendship more easily, and help people feel more comfortable when traveling or living abroad. Bu cümlədə deyir ki, vacibdir ki, sən başa düşəsən və qiymətləndirəsən bu müxtəlif mədəniyyətləri. Əgər belə olanda sən artıq yanlış başa düşmələrdir, bundan uzaq olacaqsan, öz dostluğunu daha yaxşı inkişaf elətdirəcəksən və insanlar sizə daha yaxın, rahat hiss eləyəcəksən özünü. Nə vaxt ki, sən səyahət edəcəksən xaricə. Və ondan əlavə də burada, baxın, burada veribdir. Try to understand people in another culture from their own point of view. Their own point of view, onların baxış açısından anlamağa çalış, yəni o insanların mədəniyyətlərini. Bu da bizim bir açar sözümüzdür. Və axırda da deyir ki, try new thing, have new experienced, appreciate and understand other people's value. Yeni şeylər denə və qiymətləndir, başa düşməyə çalış o digər insanların dəyərini. Bu 3 dənə çıxardığımız nəticədən belə ümumiləşdirə bilərik ki, mümkündür də insanların adət-ənənələrini başa düşmək. 3-4 bizim cavabımızdır. 5-də deyir ki, would you be anxious about spending too much money on traveling? Sən deyir, narahatsan, səyahət edəndə çox pul xərclədiyindən bağlı və qətiyyən mətndə xərc işinə bağlı, xərcləməyinlə bağlı verdiyi narahatlıqdan heç də danışılmır. Ona görə 5 götürülür. Və bizdən cavabı olanları istəyir, cavabımız olur 3-4. Biri çox vaxt uşaqlar yanlış götürür və onu da qeyd edeyim ki, seçmə suallarda cavab yazanda birini səhv yazsa 1 balınız silinir. 0 bal deyə qiymətləndirirsiniz. Çox uşaq da burada biri götürür. Amma biri götürməməlisiniz yoldaşlar. Çünki ən vacib deyəndə artıq içindən bir dənəsini seçməlisiniz. Birini verməlidir ki, bu kifayət eləsin ən vacib. Və bizə mətndə sadalanma edir, ən vacibindən danışmır. İndi isə yoldaşlar, gəldik qaydalara. Deməli, qaydalardan ilk öncə onu nəzərinizə çatdırım ki, zamanlara xüsusi diqqət edirsiniz. Zamanlara xüsusi diqqət edirsiniz. Cümlədə zərər varsa, bu deməkdir ki, sənin cümlən inkar istəyir. İkinci tərəfdə inkar olacaq. Ezər inkar və sonda gəlir. Found
təsdiqdir, has found təsdiqdir, hasn't inkardır, didn't inkardır, wasn't inkardır. İndi təsdiqləri atmalıyam. Deməli mənim A-yım getdi, deməli mənim B-yim getdi. Çünki məndən inkar ikinci tərəfimə görə is inkarda sonda gəlir, bunlar təsdiqlədir. İndi birinci tərəfimdə anyway var. Anyway də inkarda işlənir. Bir dənə sizə onu qeyd edeyim ki, siyah qaydası inkar deməkdir, sam deməkdir, ki, any deməkdir. İnkardan əvvəl sam işlənir, inkardan sonra isə any işlənir. Bunu yadınızda saxlayın, çünki bir növbəti testdə bu bizə lazım olacaq 17-ci testdə. Aha, anyway işlənib. Anyway dedik ki, inkardan sonra gəlməlidir. Mən bura inkar verməliyəm və özündən sonra da any gəlməlidir. İnkar olanlarım da, baxın, bir sedi, bir yed. D variantında atdım getdi. Çünki found'um təsdiqdədir. İndi bu ikisi arasında hansı variant atacağım? Baxın yoldaşlar, Y variantını atacağım. Çünki cümlədə mən diddən istifadə edirəmsə, did deyir ki, mənim yanımda did. Mənim yanımda işlənmisənsə, onu inkardan vermisənsə və yaxud sualda istifadə eləmisənsə, feil öz formasına qayıtmalıdır. Yəni elə find-la verməliydin sən sözü. Hə, deyirsiniz ki, bəs find sözü də var, found sözü də var. Biri var, find sözünün özü found olur. Keçmişdə tapmaq mənasında yoldaşlar. Bir də found establish mənasında, əsasın qoymaq mənasında. Elə özü hazır feildir, indiki zamanda found işlənir. Onun da keçmişi found idi olur. Amma biz cümlədə tərcümədən görürük ki, bu əsası qoymaqdan danışmır da. Jamie heç yanında mən tapa bilmədim deyir. O mənada tapa bilməmək mənasında artıq bu find'in keçmişi found ki, yanında işlənib. Ona görə didn't found yanlış olur. Didn't deyir ki, mən gəlmişəmsə cümlədə, sən əvvəlki versiyaya qayıtmalısan. Mən sənin bütün keçmişini özümdə daşıyıram zaten. Bu belə deyir. Ona görə Y variantda gedir, cavabımız olur C variantı. 17-ci sualda negativ sentensizlə bağlı onu qeyd edək ki, həmişə bunu beyninizə yazırsınız. Bir cümlədəki inkar olmaz. Məsəl üçün, no one verib, never verib. 2 dənə inkar var, getdi. Və yaxud nobody verib, inkardı, didn't, inkardı. 2 dənə inkarım var, getdi. Hə, digərləri nəyə görə çıxacaq? İndi ondan keçirik. Yadınızda saxlayırsınız. Yoldaşlar, biz əgər diqqətli oldunuzsa, sizə bayaqlar dedim ki, siyah qaydasını yadınızda saxlayırsınız ki, bu bayaq 17-ci testə bizə lazım olacaq. İnkar cümlədə inkardan əvvəl sam işlənə bilər, inkardan sonra isə en işlənə bilər. İndi mən görürəm ki, inkarım gəlib, inkarımdan da əvvəl enini verib. İnkardan əvvəl siyah qaydası nə istəyirdi? Siyah hərfinin baş hərfidir. Bu deyirdi ki, mənə özündən sonra gəl. Didn't varsa, indi deyir, mən özümdən sonra gəlməliyəm. Ona görə bu əvvəl işlənə bilməz. D variantı getdi. Qaldı A, B variantları arasında. A variantı yanlışdır. Niyə? Biz ümumiyyətlə iki feil yanaşı gələndə mütləq ikincisinin to ilə mi, ing ilə mi işlənməsinə görə mürəkkəb tamamlıq qaydası keçmişdik. Nədir mürəkkəb tamamlıq? İki feil gələndə, ardıcı işlənəndə ikincinin ing qəbul eləməyə, to qəbul eləməklə bağlı və yaxud heç nəsiz gəlməyə, hansı ki mən onu lüt feillər adlandırıram. Yəni nə ingsiz, nə to-suz işlənməyə qaydasına görə bölünürdü. Birincisi let nə make idi ki, məsələn burada expect-in yenə let make versəydi, burada özündən sonra heç nə qəbul eləməyəcəkdi feil. Məsələn burada görürsünüz finish heç nə qəbul eləməyib. Nə özündən əvvəl to var, nə özündən sonra ing var, heç nə yoxdur, düzdür bunların heç biri. Bunlara sadə, yəni lüt feillər deyirəm mən. Və expect feili bizim üçüncü qrup feilimizdir. Deməli, birinci qrup feillərim oldu let make. İkinci qrup feillərim oldu görməklə, eşitməklə, qulaq asmaqla bağlı, hiss etməklə bağlı olan sözlər var ki, məsələn, see-di, notice-di, observe-di, bunlar görməklə, müşahidə etməklə bağlı sözlər. Onlar görməklə bağlı olanlar, görmək sözündə də c hərfi var və görməklə bağlı olanlar da özündən sonra ing qəbul edir. To-suz ing işlənir. Birinci qrup feillərim nə to, nə də ing qəbul eləmir. İkinci qrup ing qəbul edir, to eləmir. Üçüncü qrupda yalnız to qəbul edir. Ki, görmək, hiss etmək, eşitməklə bağlı olan feillərdən başqa yerdə qalan istənilən feil özündən sonra to istəyir. Məsələn, expect üçüncü qrup feilidir və özündən sonra burada to işlənməli idi finish'in qarşısında. Ona görə A variantı yanlışdır. Cavabımız olur B variantı. Okey, keçdik 18-ə. 18-də bunu yadınızda saxlayın ki, kiməsə təşəkkür eləmək, grateful, thankful və yaxud yazamadım. Thankful.
və yaxud oblige sözü var, oblige sözü. Bir saniyə yoldaşlar, üzr istəyirəm. Bir dənə bunu sərgəli formada, qəşəng formada yazım. Təşəkkür eləməklə bağlı olan sözlərimiz var idi bizim. Nələrdir? Grateful yazılıbdı. Yerdə qaldı ikisini deyə. Biri thankfuldur, biri thankfuldur. Bir də gracefuldur, düzdür? Graceful getdi, bir də obliged. Aha. Bu kimi feillərim özündən sonra canlı və ya cansızın gəlməyinə görə dəyişir. Mən kiməsə təşəkkür eləyərəm, minnətdarlığımı bildirirəm deyə to üstə gəl, somebody yazıram, somebody'dir. Əgər canlı varsa to istəyir və nə üçünsə təşəkkür eləyərəm deyə for something olur. For plus something. Bu da cansız bir şey. Nə üçünsə təşəkkür eləyərəm. İndi mən çox minnətdaram mənim valideynlərim, mənim müəllimlərimə olur to grateful to somebody for something. Və mənim üçün etdiyi hər şeyə görə bu dənə də bura for gedir. Ona görə cavabımız olur to for. To for. Və yaxud üzr istəmək sözü də, şikayət etmək sözü də bunun kimidir. Yadınızda saxlayın. Deməli, apologize to somebody for something or complain to somebody for something. Bu kimi sözlərimiz yadınızda qalsın. Təşəkkür etməklə bağlı olan sözlər. To somebody for something. Yəni, bu bir qaydadır. Bunu əzbərləyirsiniz. İndi məntiqi ardıcılıq testi düşür. Bu da ən çox istifadə olunan testlər biridir. Hansı ki, timin özünün magistr üçün test toplusunda bundan çoxdur. Belə bu tipdə suallar çoxdur. Nə cür işləyəcək logical correct'i, endingi? Tərcümə eləyəcək. Sadəcə tərcümə əsaslanır bu kimi testlər. Bizdə deyir ki, qlobal istiləşmə harmless. Baxın, diqqətli olursunuz. Harmless yazıbsa ziyansız deməkdir. Harmful yazsaydı ziyanlı demək olacaqdı. Deyimicə bərabər olacaqdı həm də. Deyir ki, həmin bu qlobal istiləşmə wildlife, vəhşi həyat üçün nədir? Vəhşi aləm üçün ziyansızdır. Xeyr, ziyanlıdır. Ona görə bir getdi. City streets are being damaged as a result of heavy traffic. Həmin bu ağır tıxaca görə zərər verirdi bu şəhər stresi. Bunun nəticəsində bu zərər vermiş olur. Ona görə 2 düzgündür. 2-ni götürürük. Üçdə our pollution is treating the health of people. Təhlükədir. Pollution, çirklənmə, treating, təhlükə, health, sağlamlıq. Bunu well eləsəm, var dövlət, wealthy, varlı, healthy, sağlam, sağlıqlı deməkdir. Hava çirklənməsi insan sağlamlığı üçün təhlükə yaradır, təhlükəlidir. Bu düzdür, üçü də götürürük. The best way to protect nature is to build more factories. Deyir, təbiəti qorumağın ən yaxşı yolu daha çox zavod tikməkdir. Xeyr, bu da yanlışdır. The roadways are jammed because of people's dependence on cars. Deyir ki, həmin bu yollarda nə olur? Jammed traffic jamdır. Bax, gördüyümüz o traffic jam sözü var. Traffic jamında. Yəni, yollarda tıxac olmağının səbəbi insanların maşına olan asıllığıdır. Bu da düzgündür. Gəlin, indi tıxac sözünün sinonimlərini yazaq. Birinci oldu traffic jam. Düzdürmü? Traffic jam. Bu birinci sözüm. İkinci sözüm mənim hamınıza bələd olan congrats sözüdür. Hansı ki, bu sözü biz keçmişdi, sınağımızda var idi bu söz. Sonra var clock sözü. Baxın, bu söz. Bir də var gridlock sözü. O elə bil ki, düz yolda, düz upuzun bir yoldur və yaxud bir körpünün üstüdür. Heç tərpənmir maşınlar. Saatlarla qalır. Ona deyirlər, baxın, gridlock. Bu da bizim tıxacla bağlı olan sözlərimiz idi. Traffic jam, congest, clock and gridlock. Okay, 20-ci sualda bizə passive voice istəyir, məhsul növ. Məhsul növün qaydası budur ki, to be üstə gəlinmiş verb 3 olmalıdır. Və to be əgər bitmiş zamandırsa, bitmişin qarşısında been olur. Mütləq sürətdə. Və əgər gələcək zamandırsa, gələcəyin də keçmiş zamandırsa, onun da qarşısında mütləq be olmalıdır. Davam edici zamanlarda isə ing olur.
Verb 3 olduğu kimi qalır? Bu to be-nin dəyişməsi idi. To be-dən sonra işlənmə qaydasıdır. Bunu yadınızda saxlayırsınız yoldaşlar. İndi baxırıq ki, bu şərtə uyğun olan nədir? My father collected stamps when he was a boy. Bax, cümlədə bir to be axtarın, bir də idili feil axtarın. İdili feilin var, to be-im yoxdur. Deməli, bu passive voice deyil. 2000 interesting books were collected. To be-im var, idili feilim var. Deməli, 2-ni götürdüm. The postcards collected by the children were very colorful. Bax, collected söz verib də, bunun da to be-si yoxdur. Və mənim ikinci tərəfimdə word-dən sonra sifət veribdir. İdili feil axtarmalıyam. Mən sifəti nə edirəm ki? 3-də getdi. 4-də deyir ki, James has been elected the mentor of the class. Baxın, has been elected. Bitmiş zaman nə ilə düzəlir? Have, has, had-lə, düzdürmü? Və dedim ki, bayaqlar gedirdim ki, bitmişdən sonra qarşısında been işlənməlidir və been gəlibdir. Been elected də verb üçümdür mənim. Deməli, 4-ü də götürdüm. 5-də də deyir ki, the peoples elected the monitor in the September. Baxın, idili feilim var, amma mənim to be-im yoxdur. Ona görə də 4-ü, 5-i götürmürəm. Cavabımız olur 2 və 4. Bu bizim 2013-cü ilin qəbul testi idi, yoldaşlar. Yorum hissəsinə mütləq baxın. Linkə tıklamaqla PDF-i əldə edə bilərsiniz. Fikirlərinizi yolunda mənimlə bölüşsəz çox yaxşı olar. İmtahanda isə hər birinizdə bol-bol uğur şans arzulayıram. Növbəti sınaqda görüşənədək.